Əvvəllər oğurluq və digər cinayətlərə görə məhkumluq həyatı yaşayan və şərti azadlıqda olan şəxs cəmi 25 gün cinayətdən uzaq qala bilib. Bu dəfə 43 baş qoyun oğurlayıb. Hadisə Şəmkir rayonunun Şişdəfə kəndində noyabr ayının 11-də baş verib. Şəmkir rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əmrət axtarışı tədbirləri nəticəsində həmin cinayət törətmiş şəxsin əvvəllər Azərbaycan Respublikası Cinayət Məcəlləsinin müxtəlif maddələri ilə bir neçə dəfə məhkum olunmuş, məhkumluğu qanunla müəyyən edilmiş qaydada ödənilməmiş, Şəmkir rayon Şişdəfə kənd sakini Nağıyev Səfər Novruzoğlunun olması müəyyən edilmişdir. 22 fevral 2019-cu il tarixdə Nağıyev Səfər Novruzoğlu barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilmişdir. Saxlanılan Səfər Nağıyev törətdiyi əməli səmimi etiraf edib, o oğurluq yolla əldə etdikləri qoyunları Gədəbəy rayonu ərazisində tanımadığı şəxsə satdığını, əldə etdiyi pulu isə paytaxt Bakıda kef məclislərinə xərclədiyini bildirib. Apardıq onu da əvvəllik qasmaların başında qazıya gəldi, 15 dənəsini tanımadığım şəxsə satdım. 1450 manat dəyərində pul götürdüm. Səfər Nağıyevin günahı tam sübuta yetirilərsə, bu dəfə onun cəzasının daha ağır olacağı gözlənilir. Çünki Nağıyev sonuncu dəfə ötən ilin iyul ayında 2 illik azadlığın məhdudlaşdırılması cəzasını alıb və həmin cəza başa çatmamış yenidən cinayət törədib. Hürü Əliyeva, Vasif Vaqifoğlu, Rəşad Əliskəndərov, Spoys, Şəmkir.